Salam. Bugün sizlerle birlikte Azerbaycan dil qaydaları. Burada şekiller verilmiş. Burada şartı okumadan gider. Çünkü burada şart çok asan bir şeydir. Aktyorlar mesela. Burada səhv olanı tapmayıdır. Aktyor sözün kökü lar şəkilsidir. Aktyor sözün burada rar səhvdir. Şokoladlı mesela. Şokolad sözün kökü lı da şəkilsidir. Şokoladlı səhvdir. Çünkü d ilə okunmur. İndi burada bir qaydamız var. Orada görəsiniz. Samanlıq mesela. Saman sözün kökü lık da şəkilsidir. Samanlıq. Bu səhvdir. İndi bəzi sözlərdə ı samiti ilə başlayır. Dostlar, burada L'da L ile başlayan şəkillər yazılışına xüsusi diqqət edin. Məsələn, burada qazlar doğru, qazlar yanlış. Oğlanlar doğru, oğlanlar yanlış. İndi baxırıq. Duzlu doğru, duzlu yanlış. Şanlı doğru, şanlı yanlış. Şadlık doğru, şadlık yanlış. Serinlik doğru, serinlik yanlış. Burada bir tapsırmamız var. Diğer isimlere çokluk bildiren şekiller artırıp yazın. Qaz, gül, ilan, qardaş, həyat, şəhər. Burada təbii ki yazanları, məsələn, qazlar göldə üzürdü, nümunəli. Deyim, ondan sonra gül. Bizim həyatda ətirli gül var idi. Hərəsindən iki dənə deyəcəm, çox vaxtımız yoxdur. Hər hansı sözdə l samiti ilə başlayan şəkillərin deyilişi ilə yazılışı fərqlənir. İlanlar yine burada da şeyləmişdi, baxmışdı dostlar. İlanlar doğrudur, ilanlar yanlışdır. Burada da qaydamızda da var idi bu. Bu tapşırıq deyil ümumiyyətlə. Cümlələrdə səhv yazılmışları müəyyən edib düzgün yazın. Düşmən qoşunları geri çəkilmişdi. Qoşunları sözü səhvdir dostlar. Aysu kederli halda oturmuştu. Kederli səhvdir. Çünkü kederli yazılır. Mətni oxuyun. Yazılmış sözlərə düzəliş etməklə mətni köçürün. El bayramına yurtdan, hər yerdən ox atan, at oynadan igid canavar. El bayramına yurdun her yerinden ox atan, at oynadan igid cavanlar, adlı sanlı pəhlivanlar yığışıb gəlmişdilər. Onların şərəfinə ozanlar qovuz çalıb sözü səhvdir. Adlı sanlı sözü də səhvdir. Bir də pəhlivanlar sözü səhvdir. Dostlar, videomuz buraya kadar. İnanıram ki, qaranlıq qalan bir məsələ olmadı. Sağ olun.